Panik atak öldürməyən ölüm qorxusudur. Vücudumuzun təhlükəyə, stresə və qorxuya qarşı yanlış reaksiyasıdır. Panik ataklar anidən yaranır və 10 dəqiqə içində ən pik nöqtəyə çatır. Ən çox davam edən ataklar 20-30 dəqiqə davam edər. Panik tutmalar istənilən yerdə yarana bilir. Atak yaşayan insan ölüm hissinə qapılır. Bu hislərin zərərsiz olduğunu dərk edə bilmir. Bəs panik atakın göstəriciləri nələrdir? Tez-tez döyünən ürək və nəbz ritimləri, tərləmə, titrəmə, sinədə sıxılma və ağrı, mədə bulanması, nəfəs almada çətinlik, istiliyin qalxması, başın dönməsi, əl-ayaqda uyuşmalar, kontrolu itirmə qorxusu və əlbəttə ki, ölüm qorxusu. Panik atak yaşayan insanlar ataklar gəldiyi zaman həyatları çətinləşir. Digər vaxtlarda isə hər an həmin atakların yenidən qayıdacağı qorxusunu yaşayırlar. Bu hisslər demək olar ki, onların həyatlarını əsir almışdır. Çox vaxt panik atak yaşayan insanlar ürək problemi yaşadıqlarını düşünürlər. Həmin anda tibbi yardım almazlarsa, öləcəklərini zənn edirlər. Mümkün olduqca həkimə getmələrini vacib sayırlar. Təcili tibbi yardıma ürək tutması adı ilə müraciət edirlər. Panik atak başlanğıc ərəfəsində tibbi müayinə etdirmək çox vacibdir. Çünki həqiqətən bu tutmalar ürək, nəfəs darlığı və ya hər hansısa bir xəstəliyin xəbərçisi ola bilər. Ona görə də həkimə müraciət edib, fiziki bir xəstəliyin olub-olmadığını müəyyən etmək lazımdır. Həkim müayinəsindən bir çox testlərdən sonra fiziki bir xəstəliyin olmadığı aşkar olunduqdan sonra növbəti panik atak tutmaları zamanı şəxs yenidən həkimə müraciət etməkdən boyun qaçırmalıdır. Çünki hər dəfə həkimə getdiyi zaman həmin atakları rahatlamış olacaqdır. Halbuki, panik ataklarla xəstəxanaya getmədən üzləşmək lazımdır. Bir dəfə panik atak yaşayan şəxs artıq öz bədəninə, keçirdiyi bütün hisslərə qarşı həssas olmağa başlayır. Ataklar olmadığı zamanda da özündə hansısa adət etmədiyi hisslər keçirdiyi zaman atakların gələcəyini düşünür. Çünki fikrini ancaq bədəni, bədən üzvləri və hissləri üzərində fokuslayır. Bunu belə ifadə edirlər ki, sanki özümdən gedəcəyəm, deyəsən indi ürək tutmam olacaq. Əslində bu hisslər qorxudan gəlir. Həqiqətən özündən getmirsən, başın dönmür. Bunların olacağını düşünərək qorxu keçirir, daima nəbzini, ürək döyüntüsünü və temperaturunu kontrol edir. İlk öncə bunları etməkdən yayınmaq lazımdır. Bunları kontrol etdikcə atakları özünə çəkmiş olursan. Bu zaman əgər ataklar gəlməyibsə, diqqəti yayındıracaq məşğuliyyətlər, dostlarla söhbət faydalı ola bilər. Ataklar gəldiyi zaman isə adətən bu deyilənlərə fokuslanmaq mümkün olmur. Belə olduqda isə İnsan olduğu yeri dəyişə bilər, ətrafında olan əşyaları rəngləri ilə saya bilər. Ətrafında tanımadığın insanlar varsa, üzlərinə baxıb xarakterlərini təxmin etmə oyununu oynaya bilərsən. Bundan savayı, sakitləşib, ağlına 5 gördüyün, 4 səsini eşitdiyin, 3 qoxusunu ala biləcəyin, 2 toxuna biləcəyin şey gətir. Əzalarını saya bilərsən, Onlara toxunaraq adlarını de. Bu texnikalar sənə bədəninə fokuslanmaqdan yayınmaqda kömək edəcəkdir. Panik atak zamanı insan nəfəsi alıb verməsi sürətlənir. Atak yaşayan şəxs qorxduğu üçün daha çox nəfəsə ehtiyacı olduğunu zənn edir. Məhz bu səbəbdən də tez-tez nəfəs alır. Amma tez-tez nəfəs aldığımız zaman
daha çox oksigen-karbon qarışımını qəbul etdiyimiz üçün sonradan daha artıq nəfəsə ehtiyacımız olacaqdır. Buna görə də nəfəsi kontrol edə bilməyimiz çox vacibdir. Bunun üçün önəmli sayılan nəfəs texnikasını bilməlisən. Ataqlar gəldiyi zaman rahat ola biləcəyin bir yer tapmaq birinci şərtdir. Sonra dərin bir nəfəs alıb 5 saniyəyə qədər nəfəsini tutub, daha sonra isə həmin nəfəsi ağzından asta-asta buraxmaq lazımdır. Bu anda gözlərinin bağlı olması daha yaxşı olacaq. Qeyd etmək lazımdır ki, panik atak psixoloji bir problemdir. Öldürməyən ölüm qorxusu sayılan bu hal üzündən hələ heç kim ölməmişdir. Atak yaşayan insanın bunu bilməsi vacibdir. Əgər ondan qurtulmaq istəyirsənsə, özünü sakitləşdirib, qeyd etdiyimiz nəfəs texnikasını 7-8 dəfə təkrarlayıb, özünə sakitləşməyin üçün bir cümlə təlqin etməlisən. Panik atak öldürməyən ölüm qorxusudur. Bunu daha əvvəl də yaşadım və bu da keçəcək. Yaşadıqların tezliklə bitəcək. Yenidən normal həyatına qayıdacaqsan. Ataklar gəlmək istədikdə və ya gəldikdə bu sözləri özünə təkrarən deyə bilərsən. Bəzən özünə belə bir sual verə bilərsən. Niyə bu atakları yaşayıram? Bunların səbəbi nədir? Belə ki, həyatının hər hansı bir dönəmində bir psixoloji sarsıntı və ya hər hansı travma yaşamış ola bilərsən və zənn edirsən ki, yaşadığın bütün hadisələr oldu və keçdi. Amma unutma ki, yaşadığın bütün problemlər, olub keçdiyini zənn etdiyin bütün hallar nə zamansa üzə çıxmaq üçün fürsət axtarır və onlar sonradan həyatımızda ataklar şəklində peyda olur. Həyatında, işində, insan münasibətlərində problem yaşadığın zaman ataklar görülə bilər. Bunları özün təhlil edə bilərsənsə, hansı sahədə problem yaşadığına diqqət et. Keçmişə nəzər sal, hansısa travma yaşamısansa, amma önəmsəməyib üstündən keçmisənsə, bunlar panik ataka səbəb ola bilər. Panik atak müalicə oluna bilən psixoloji problemlərdən biridir. Sağalmaq qaydadır. Əgər videomuzda deyilən texnikalarla özünə yardım edə bilərsənsə, çox gözəl. Yox, əgər öhdəsindən gələ bilmirsənsə, mütəxəssis yardımı almaqdan çəkinmə.